Mən nə sünniyəm, nə də şiə. Sosial şəbəkələrdə tez-tez rastlaşdığımız, xüsusən partiya rəhbərlərinin, elm xadimlərinin, məmur və digər tanınmış, yaxud tanınmaq fikrinə düşmüş insanların istifadə etdiyi bu ibarə, əslində məna etibarilə mən nə sünni əqidəsindəyəm, nə də şiə, bəli, müsəlmanam, amma əqidəsiz müsəlmanam deməkdir. Çünki İslam dinində iki ənənəvi əqidə mövcuddur, şiə və sünni əqidəsi. Müsəlman isə Allaha və əmrlərinə təslim olan deməkdir. İlahi əmrlərə itaət, dini ritualların icrası bu iki məzhəbdən birindən kənar deyil və ikisindən birinə uyğun şəkildə həyata keçirilir. Bunlardan heç birinə uyğun şəkildə edilməyən dini ritual üçüncü bir məzhəb ortaya çıxarır ki, bu da mən nə sünniyəm, nə də şiə, İslamı parçalamayın deyən adamın iki yerə bölünmüş İslamı üçüncü yerə bölərək daha da parçaladığını göstərir. Yəni ki, təqdim olunan iki variantdan birini seçməyib üçüncü variant axtaran şəxs əslində daha çox bölünmənin əsasını qoymuş olur. Gedilən yol sağa və sola olmaqla iki yerə ayrılıb və sən bölünməyə etiraz olaraq nə sağa, nə də sola dönmədiyini deyib hərəkəti davam etdirdiyini iddia edirsənsə, bu sənin üçüncü bir yola qədəm qoyduğunu göstərir. Getdiyin üçüncü yol bölünməyə etdiyin etirazla paradoksaldır. Həmçinin mən nə qadınam, nə kişi, mən insanam demək nə qədər mənasız bir sözdürsə, müsəlman olduğunu iddia edib əməllərinin heç bir əqidəyə uyğun olmadığını bildirmək də o cür mənasız bir sözdür. İnsanlar əqli yollarla sahib olduqları əqidələrinə uyğun şəkildə yaşayaraq təbliğ etməkdə azaddırlar. Bu, İslami nəzərdir. Sekulyar quruluşlarda isə insanlar əqli şəkildə yiyələnmədikləri əqidələrini belə təbliğ etməkdə azaddırlar. Məsələn, bir nəfər inəkpərəst olduğunu izhar edə, buna uyğun olaraq inək əti yeməyə və öz ideologiyasını təbliğ edə bilər. Amma bir insan sünni yaxud şiə olduğunu dilinə gətirdikdə, əqidəsinə uyğun dini rituallarını icra etdikdə və ən əsası ideologiyasını təbliğ etdikdə olur məzhəbçi və əsl İslamı təbliğ et, məzhəbçilik etmə, İslamı bölmə kimi sözlər eşidir. Bugün istər dini camiyyədə, istərsə də ümumi cəmiyyət içində sahib olduğu sünni yaxud şiə əqidəsinin tələblərinə uyğun şəkildə davranan, geyinən, ayinlər icra edən və ən əsası öz əqidəsini izhar edərək təbliğ edən heç bir kəsə İslamı bölmə, sünni-şiə söhbəti salma və s. demək ixtiyarımız yoxdur. Əqidəsinin tələblərinə uyğun olaraq davranış sərgiləyən insan İslamı bölmüş, məzhəbçilik etmiş hesab olunmur. Bu onun insani və dini hüququdur. Yaradılışımızda qadın və kişi olaraq iki cinsə bölündüyümüz kimi, dində də iki hissəyə bölünmə baş verib. Bu bölgünü biz aparmamışıq ki, hansısa birini seçməklə də İslamı parçalamış, məzhəbçilik etmiş olaq. Bir insanın kişi yaxud qadın olduğunu dilinə gətirməsi, digər cinsi təhqir etməsi yaxud aşağılaması mənasına gəlmədiyi kimi, İslamdakı iki ənənəvi əqidədən birinə sahib olduğunu dilinə gətirməsi də məzhəbçilik etməsi mənasında qəbul edilməməlidir. Bəs məzhəbçilik nədir? Biz məzhəbçilik barədə danışarkən ilk növbədə bunu bilməliyik ki, tarixdə bizlərə sünni-şiə müharibəsi şəklində təqdim olunan bütün müharibələr tərəflərdən ən azı birinin mal-dövlət hərisliyi üstündə baş verib. Sanki zorla sünnilər və şiələr bineyi qədimdən düşmən imiş düşüncəsi formalaşdırılmağa çalışılıb. Hər iki məzhəb İslamın ən qədim və köklü məzhəbidir və yaşı 1000 ildən çoxdur. Bütün digər sonradan yaranan məzhəblər özlərini bu iki məzhəbdən birinə aid etməklə ayaqda saxlamağa çalışıblar. Bu iki məzhəbin ana xəttində sonradan yaranma məzhəblərdəki kimi təkvirçi ruhiyyə yoxdur ki, nümayəndələri arasında da xaos münaqişə yaşansın. Bəs xəbərlərdə göstərilən məzhəbçilik edənlər kimlərdir? Qərb, imperialistlər, sionistlər, onların aramıza saldıqları və yuxarıda qeyd etdiyimiz İslamı bölməyin deyərək həqiqətdə İslamı bölənlər. Qibləmiz, kitabımız, Allahımız bir olduğu halda hansı sünni şiəyə qarşı və şiə sünniyə qarşı düşmənçilik edər? Amerika İraqda vurduğu sivil şiə bölgələrini sünnilər bombaladı deyirdi. Sünniləri öldürəndə isə şiələr etdi deyirdi. Sünnilər şiələrə və şiələr sünnilərə düşmən idisə, bu hadisələr Amerika İraqa gəlməmişdən əvvəl niyə baş vermirdi? Niyə Amerikanın namübarək qədəmləri İraqa dəyməzdən öncə sünnilər şiələri və şiələr sünniləri qanına qəltan etmirdilər? Ümumiyyətlə, terror anlayışı Qərbin ayağı şərqə dəyməmişdən əvvəl niyə yox idi? Gəlin bir analiz edərək düşünək, görək həqiqətənmi bu xaos, münaqişələrin kökündə şiə-sünni məsələsi dayanır, yoxsa məsələ bizlərə o cür təqdim olunub? Həqiqətənmi Səudiyyə sünni təəssübünə görə şiə Yəməni bombalayırdı? Bəs Səudiyyə sünni Fələstin, sünni Bəşər Əsədə niyə düşməndir? Həqiqətənmi İraq və digər ərəb dövlətləri 1979-cu ildə sünni olduqları üçün şiə İrana hücum etmişdilər? Bəs 79-dan əvvəl niyə İran şahının əlini öpürdülər? İran xalqı 79-cu ilə qədər şiə deyildimi? Həqiqətənmi Şah İsmail sünni olduğu üçün Yavuz Səlimlə döyüşürdü?
Bəs Yavuz Səlimin sünni ailə üzvlərinə niyə sarayında yer vermişdi və pənahında saxlayırdı? Yaxud Astarada 1000 ildir yaşayan və hələ də sünni təriqətində olan talışlara niyə toxunmamışdı? Bizlərə sünni şiə davası kimi göstərilən bütün münaqişələrin kökündə siyasi, maddi və sair amillər dayanır. Dünyanın bütün müstəqil araşdırmaçı və tarixçiləri Osmanlı-Səfəvi müharibələrinə iki imperiya arasındakı qüdrət savaşı kimi baxır. Amma hansısa qruplar zorla bu müharibəni bizə sünni şiə müharibəsi kimi təqdim etməyə çalışırlar. Amerikanın Mərkəzi Kəşfiyyat İdarəsinin keçmiş zabiti Michael Scheuer müsahibələrinin birində belə deyir: "Bizə lazım olan şey odur ki, sünnilər şiələri öldürsünlər." Mərhum imam necə də gözəl demişdi: "Siz əli açıq yaxud əli bağlı namaz qılmaq müzakirəsi edərkən, düşmənlər o əlləri necə kəsməyin planını qururlar." Baxın əziz müsəlmanlar, Allah insanları rəngli yaradaraq fərqləndirib, cinslərini müxtəlif xəlq edib, sonradan millətlərə bölüb, daha sonra dinlər nazil edib. Bizi zəif və güclü, batil və haqq, kafir və müsəlman olaraq dəstələrə ayırıb. Bu, ilahi yaradılışdan gələn bölgülərdir. Bəli, Allah yəhudilik, xristiyanlıq və İslam adlı 3 din yox, bütün peyğəmbərlərə haqq olan bir din nazil edib, tövhid. Amma artıq bölünmə baş verib və bu bölünmədən sonra Allah özü də bizi bölünməni birləşdirməyə yox, haqq olanı seçməyə çağırıb. İnsanlar nəfslərinə uyaraq Allahın kəlamını təhrif ediblərsə, biz bunu dəyişə bilmərik. Yeganə vəzifəmiz haqqın cərgəsində dayanmaqdır. Bugün artıq niyə sünni var, niyə şiə var sualı, niyə insanlar ağ və qaradır, niyə biz qadın və kişi olaraq iki cinsdə yaranmışıq və sair suallarına bənzəyir. Kərbəlanın ortasında Aşura günü dünyaya göz açan insanın yeganə vəzifəsi öz səhvini, mövqeyini bəlli etməkdir. Ya Yezdin qoşunundasan, ya da Hüseynin. Orta yol yoxdur. Vəziyyət necə oldu ki, gəldi bura çıxdı, zamanı geri qaytaraq, Üməyyə və Haşimin problemini həll edək, biraz da geriyə qayıdıb Habil ilə Qabili barışdıraq və s. Bunlar mənasız söhbətlərdir. Allahın bizdən yeganə tələbi əqidəmizi əqlani dəlillər əsasında təyin etməkdir. Quranda buyrulur: "O kəslər ki, sözlərə qulaq asıb onların ən yaxşısına tabe olarlar. Allahın hidayət etdiyi kəslər onlardır. Ağıl sahibləri də məhz onlardır." Zümər surəsi 18-ci ayə.